İranın qərbindəki Abdanan şəhərində qaz kəmərində partlayış baş verib. Hadisə nəticəsində 2 fəhlə həlak olub, daha 2 nəfər yaralanıb. Şəhər administrasiyası rəhbərinin sözlərinə görə, qaz partlayışı nəticəsində yaşayış binası dağılıb. İlkin məlumata görə, partlayış özəl telekommunikasiya şirkətlərindən biri tərəfindən aparılan qazıntı işləri zamanı təhlükəsizlik qaydalarına əməl edilməməsi səbəbindən baş verib.